Şuşanın alınan günü 8-ci Şuşa alınmadı. Həmən gündə Şuşa qəlpədəydi də, qəlpə yarasından öyrənsi. Gəldi Bakıda, xəstəxanada elə alınmadı, şəhid oldu. Bütün herkese selamlıyorum. Al-Hazreti Kubadullah'ım. İnşallah qabağa doğru gelirim. Bir il keçib artıq həmin ağır və qürurlu günlərdən. Müharibə ağırdır, fəlakətdir. Ailələri bədbəxt, arzuları yarımçıq qoyar. Bir il deyil, illər keçsə belə, müharibənin vurduğu yaralar sağalmaz. Anaların, ataların gözünün yaşı qurumaz. Bu həsrət bitməz. Qürurludur şəhid atası. İçi parçalansa da, ürəyi qan ağlasa da bunu ətrafa bildirməz. Hər gün balasının həsrəti ilə xısın-xısın ağlayar, heç kəs görməsin deyə. Ancaq kədər çökmüş gözləri onları ələ verər. Belə atalardan biri də qəhrəman şəhidimiz Ədalət Hüseynlinin atası Səadət Hüseynovdur. Mərd, vətənpərvər, qeyrətli oğul böyüdən, həmin oğlu vətəni, torpağı üçün şəhid verən bir atadan danışıram sizə. Elə oğul böyüdüb ki, ağır döyüşlərdə 2 dəfə yaralanmasına baxmayaraq, yenə çırpınan vətəninin harayına çatmaq üçün yarasına duz basıb cəbhəyə qayıdıb. Ədalət 1992-ci ilin may ayının 8-də Cəlləbad rayonunun Fərəcullalı kəndində dünyaya göz açıb. O, vətən müharibəsinin ilk günündən cəbhəyə yollanıb. Cəbrayılın, Qubadlının, Şuşanın azad edilməsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub. Döyüşlər zamanı 2 dəfə yaralanıb və xəstəxanaya yerləşdirilib, lakin biraz özünə gəldikdən sonra yenidən döyüşləri davam etdirib. Noyabrın 8-i 2020-ci ildə Şuşa istiqamətində gedən ağır döyüşlərdə döyüş yoldaşını xilas edərkən yenə ağır yaralanır və xəstəxanaya yerləşdirilir. Can şirindir deyirlər, ancaq Azərbaycanın igid ərənləri nə düşməndən qorxar, nə də düşmənin vurduğu yaradan. Vətən adı gələndə öz şirin canlarını belə heçə sayarlar. Ədalət 2020-ci ilin dekabrın 21-də müalicə aldığı xəstəxanada komadan ayıla bilmir və şəhadətə yüksəlir. Prezident tərəfindən cəsur döyüşçü, ölümündən sonra isə Cəbrayılın Qubadlının azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilir. Könüllü olaraq müharibə başlayanda könüllü getdi. Füzuli, Qubadlı, Cəbrayıl ətrafında da döyüşündə iştirak elədi. Yaxşı da iştirak elədi. Ona baxmayaraq, həmişə telefonla danışanda, əlaqə yaradanda deyirdim, oğul nə tərdi işlər, deyirdi, ata, narahat olma, hər şey yaxşıdır. Qələbə bizlə olacaq. Şükür Allaha, qələbə ilə də qayıtdılar. Yaralandı, şəhid oldu. İndi Allahın qismətidir də, biz onunla fəxr edirik. O həmişə vətənpərvər oğlan kimi böyüdü. Həmişə də mənə deyirdi, ata, müharibə olarsa, mən könüllü gedib orada iştirak edirdim. Elə də oldu. Həqiqətən komissarlığa gəldi, orada mən Bakıda işləyirdim. Söhbət eləyəndə, dedim, oğul gedirsən, dedi, hə. Dedi, ata, mən getməyim, o getməsin, kim getməlidir bu torpağın qorunmasında. Elə də getdi. Müharibə dövründə telefonla danışanda, əlaqə yaradanda danışırdıq. Arada danışırdıq da indi imkan olanda. Deyirdi, ata, narahat olma, qələbə bizlə olacaq. Yaxşı olacağına, həmişə mənə təsini verirdi belə. İndi həqiqətən də qələbə ilə qayıtdılar, indi belə qismət oldu, şəhid oldu. Mən sizlərə təşəkkür edirəm, kanalıza da təşəkkür edirəm. Çox sağ olun, gəldinizə görə. İşıqlandırırsınız, yaddan çıxartmırsınız. Yəni, mən inanıram ki, bunlar heç bəzi yaddan çıxmayacaq, unudulmayacaq. Yaşayacaqlar, biz də fəxr edəcək oğlumuzla. Şəhid atası olmaq deyəndə, yəni mən də fəxr edirəm ki, şəhid atasıyam. İnsanlarımız, dövlətimiz, nə bilim, bütün yaxın adamlar mənə
istiqarı göstərirlər. Yəni şəhid atası kimi. Bir də fəxr eləyirəm də. Oğluma görə, onun vətənpərvərliyinə görə. O həmişə həqiqətən də igid oğlan olub, qorxmaz oğlan idi. Yəni dövlət tərəfindən medalları da var, 4 dənə medalı var. Füzulidir, Qubadlı Cəbrayıl, Zəngilan. Biri cəsur döyüşçü kimi gəlib. Prezident tərəfindən də təsdiq olunmuş. Yəni hər şey göz qabağındadır indi. Yavaş-yavaş göstərir hər şey. Məsələn, onlar necə iştirak edib, necə döyüşüblər. Az da qalıblar, susuz da qalıblar. Heç onu mənə bilindirmirdilər heç vaxt. Yəni müharibə də müharibənin qayda qanunu budur. Həm maşın sürürdü, həm də döyüşürdü burada. Bir neçə dəfə maşını vurmuşdular. Özü salamat qalmışdı. Sentyabrın 29-dan bu adam gedib döyüşdə iştirak elədi, döyüşdü, vuruşdu. İndi qismət belə oldu. Şuşanın alınan günü 8-də Şuşa alınmadı. Həmən gündə uşağı qəlpə dəydi də, qəlpə yarası ilə elənsi. Gəldi Bakıda, xəstəxanada elə alınmadı, şəhid oldu. Yenə də fəxr edirəm onun şəhidliyinə. Hə, 4 qardaş idilər, bir bacı. Ədalət axırıncı oğlan idi, hə, subay idi də. Subay idi indi, yəni məni, indi bunu demək olar bilmirəm, olmaz ki bu, yəni demək olar, bu mənim arzumdur, qoy deyim ilə efirərdə də bilinsin ki, yəni dövlət tərəfindən bir neçə müraciət eləmişəm, məktubla yazmışam ki, yəni bu adam subay olub da, ədalət subay olandı, bunun indi övladı yox, uşağı yox, ailəsi yox. Bunun adın oxuduğu məktəbə verirsi idi, yaxşı olardı, mən də ona fəxr eləyərdim. Bir neçə məktub yazmışam, məktuba da cavab verilib. Ancaq deyilir ki, oradan cavab gəlir icra hakimiyyətinin, icra hakimiyyətindən də bura mənə məlumat verilir ki, ki ən azından 2 dənə orden olmalıdır. Ancaq bunun elə cəsur döyüşçü, elə bunun ordeni odur da. Bunun nə olar ki, bunun adın məktəbinə bağlı verilsin, mən də onunla fəxr eləyim, bir uşağımla fəxr eləyim. Da indi bunun uşağı yox, övladı yox, ailəsi yox. Adını yaşamasını istəyirəm də, yəni ədalətin adını yaşamağını istəyirəm. Həqiqətən də igid oğlan idi. Da indi oğlum olmağına baxmaq, yalan demirəm ki. Yəni fakt hamı bilir, göz qabağında olub. Məktəbdə necə nizam intizamlı oğlan olub. Onlar. Belə. Bir dənə onu istəyirəm. Dövlətimlə razıyam, narazılığım yoxdur. Dövlət necə lazımdır, gəlirlər, yoxlayırlar, deyirlər nədən çətinliyim var, sağ olsunlar. Deyirəm, heç zətən çətinliyim yoxdur, narahat olmam. Yəni maraqlanırlar. İndi gələcəyinə indi güman ki, yəqin ki, Allah qoysa elə bunların adı yaşayacaq. Ondan gələcək nəsillərə tanındırılacaq. Mən də ona fəxr edirəm də. Əsasən məktəbin adı verirsə, laf ya, gözəl olar, mən onunla fərəhlənərəm. Başını dik tut şəhid atası. Bizim torpaq olduğumuz bir dünyada sizin qəhrəman övladlarınız tarix oldu. Heç vaxt, heç bir qüvvənin silə bilməyəcəyi bir tarix. Qarşında baş əyri cənnət mələyi. Ruhun şad olsun.